Əziz şaşlarımız, mən mətbəx karandayam. Əziz şefimiz, cənab Pənahə bu gün bizimlə birlikdədir. Salam cənab Pənahə. Salamu alaykum. Çox məmnunam, sağ olasınız. Əllərinizə qovvet. Xəyirli bin. Bəli, mən də salam arz edirəm. Salam deyirəm binəndələrə. Bəli. Sizə də salam arz edirəm. Xanım müsrviyədə salam arz edirəm. Bu gün nə bir dənə yemək var? Yaxşı yeməkdir. Bəli. Bu besla yağı kam, çiyaz kam. Az yağlıdır. Bəli, daha yaxşı. Bək, bunun sağlıqlıdır. Bunun adı da Nasxatundur. Nasxatun. Hə, Nasxatun və əslində şomal qazasıdır. Bəli, İranın, İranın şomal qazasıdır. Yağçı qazasıdır. Doğru. Rüq əslində yağ azdır. Bəli, daha sağlıqlıdır. Bəli. bəli. E, yaxşı, buyurun görək, bunun üçün nə maddələr lazımdır? Bunun bir dənə biz turşusunu çürüyəcəyəm. Bir turşusu var, bir, turşusu bir var, də bir də xuruşdu var. vardı. Bəli. Xuruşdumuz Bə əsla bizim badımcanımız var ki, sox, sorxolubdur. Badımcanı qızardırsınız, qızartırsınız. Bəli, bəli qızardırsınız. Neçədən badımcanımız var? Eee, 300 qram gərək. 300 qram. Yəni məsələn 3-4 dənə orta boy badımcan. Orta boy badımcan. Neçə neçə nəfər üçün? Ə, təqribən bu olar 5 nəfər üçün. 5 nəfər üçün. Bad bizim

Bəli. Bunlar xuruşluğumuzunki deyir. Lap yaxşı. Biz əvvəl əti ki bişirdük, ondan sonra əti əvvəlcə bişiririk su ilə, soğanla, ondan sonra təft verirük. Roğandan təft verirük. Bəli. De, bəli, də belə soğanımızı sonra mən... qızardandan sonra onu da qızartırıq ətimizi. Ondan sonra inşallah bu zadı cüri yəcük besila. Yaxşı. Ee, o zaman cənab bəna mən görə siz turşunun da lazım maddələrini deyin bizim üçün. Bizim turşumuzun fəqat bir badımcan. Bir badımcan. Sarmsaq var ki, turşuların sarımsağı var. Bəli. Reyahandır. Reyahandır. Reyahandır və sirkədir. Sirkəmiz var. Eee abquraq bağışla. Ab bəli, quraq suyu. Quraq suyu, suyu bəli. var. Bunlar bizim varamız dey. Bunlara əgə istifadə etsələ həmmənin xuruşdur, həm turşu su dey. Yaxşı. Buraya qədər, deməli bizim tamaşaçılarımız lazımi qida maddələrlə tanış oldular. Bizə eləyə bir düd turşuna amadılar. Yaxşı, ya. turşu nə nədir? Bir onu turşunu, mənə öyrədin. Sarımsaqı, mən be əsla çağırunan. Bəli, bıçaqla çox gördüm ki, çox onları, çox bəli, səbzimizi çox dövdük. Güyümüzü də çox yaxşı gəldimizə. Bəli, badımcanımızı da çox dövdük. Lap yaxşı. Sarımsaq da, da ondan barə var. Bəli. Birlikdə. Biz ondan sonra qet düxnəminə Qora suyunu ledir. da əlavə elədiniz. Quru su, qora suyu əlavə elədiniz. Ədviyə bu ədviyə kəhlotu dediniz. Bəli, kəhli otu vurdunuz. Mən kəhlotunu istifadə edirəm. Turşumuza heç bir ədviyə vurmadınız. Ədviyə faqat ədviyə, namak, fلفel. Faqat duz və bibər. Hansı bibərdən? Qırmızı bibər vurdunuz? Qırmızı bibər də eləyə bilərsən vurasan qarabibə. Yaxşı, bu bizim turşumuzda? Bizim turşumuz qutardır. İndi bizim, bizim əsas xuruşluğumuza keçək. Xuruşumuz fəqət mə atı qoymuşam. Əti çün qaynayıb biz bu badımcanı ki qabaqdan yağlanmış, qızartmışdıq. Ona görə mən ki, bu badımcanı töhtümün içinə ki qəşəng bir turş dad olsun onun təmini. Yaxşı. İndi onun içində biz soğan qızartmışdıq, ətimizi də qızartdıq, abadımcanlarımızı da əlavə elədiniz. Sonra onun içinə də adlandırıcı, duz, ədvi, qehlotu tökdünüz. Abqur qurası tökdünüz ona da. Bəli. Sonra nə? Dost böyüməş üçün? Bəli. Içində. O bizim Cəfərin ə, ə, nanəmiz var idi. Onları hələ əlavə eləməmisiniz. Biz alın bir qətray yağ tökməmişəm. Bəli, onu qızardacaqsınız. Otsa canı mənə verə bilər. Bir onu verəcəm. yağda qızardandan sonra, sonra dökəsiz. Tökəcəyəm elə bunun içinə. Bunun içində o qaşang pişəcək. Pişəcək. Bəli, ə, onu bir sizə soruşum, bu neçə dəqiqə ə, işi var? Bizim bu bizim buxuruş neçə dəqiqə içində, eee, düzəlir? 15 dəqiqə. A, əlbəttə o ətimizi bişirdiyimiz, o qızardtdığımız ayrı. Ağar məsəl aşpaz ola, Əliya bəlzadə Əliya bişirə bilə. 15 dəqiqə damadı. Məni evdə görüsən, ət qızardılar, biya tul. Bəli, bəli. Övün ki, eliyə də bilər bir silah bu işi görək ki. Çox yaxşı. Yarım saat. Ətlərin çıqılac, eliyə. Bəli, qiymətli. Tez də mi? pişər. Oyun açıq, tez pişər. pişər. Bir gətirsən testlə görxanımsan. Ət təşəkkür edirəm cənab Pənahə, cənab Pənahə işin yaxşı getməsindən mən əminəm. Bilirəm ki, çox dadlıdır. Amma mən başı üstə. Çox gözəldir. Çox dadlıdır. Hər kəs almaq istəyir. Turşunuzdan tursunuz dadatmaq istəyirəm. Çox gözəldir. Canıbana Mən çox təəccübləndim və maraqlandım ki, bu turşu deməli 10 dəqiqə içərisində hazırlanır bu və bu turşunun fəqət bu turşunu mən istirdim ona bilələnə deyəm ki, bu turşunun badımcanın Bəli. sox eləmazlar, roğğanla eləmazlar. Fəqət bu ni çababələr bəli çababələ ondan Bunu sonra çababı çababı sə... elədün qabığını qabığın soydun satru elərsən 2 dəqiqədə cürrən doğru Ə, məncə cənanpa nahib bu yeməkçi hazırlayıbsız xuruş xuruştumuz. Edə bilərəm ki çörəklə də yeyilən. Çörəklə də, də yeyilir, düyü ilə də, də yeyilir. Yeməci, bəli mən. E, Xətirində bunu... ki Elya biləm ki deyəm ki əslində həm çörəklə yeyilə bir iddə vardı. Deyir mən düyü olmasa Elya bilmərəm. Təşəkkür edirəm cənanpa. Gərək bizim düyümüz ola. Bir xatır ona görə mən düyü gətirdim bura. Amma çox gözəl və çox dadlı. Düyü deyirəm ki tamaşaçılarımızın da xoşu gəlmiş olsun.